Bilirsiniz, şiddet, zorakılıq və yaxud da hüquqların pozulması bu tək qadını uşağa aid deyil. Axı, kişilerin hüquqları pozulmur. Mesela bugün Azərbaycanda cəza çəkmə müəssisələrinin sayına baxın. Cəmi bir dənə xanım cəza çəkmə müəssisəsi var, qadınlar cəza çəkdiyi müəssisə var. Bir, ondan yuxarı kişilerin. Yəni bunu gendere bölmək, bunu yaş həddinə bölmək, məhz qeyd elədiyiniz o manipülə və yaxud da kimlərinsə çörək ağacıdır və yaxud da məncə də. Yəni baxın, başqa bir şey deyək.